İslam şəriətində elə bir dəlil yoxdur ki, Allahın bu ümmətdən xəta etmiş bir kimsəyə əbədi olaraq əzab verəcəyinə dəlalət etsin. Buna Abu Hurayra radiyallahu anhın rivayət etdiyi hədisi dəlil göstərmək olar. Həmin hədisdə Rasulullah sallallahu aleyhi ve sellem demişdir: bir kişi ömrü boyu əsla xeyirli bir iş görməmiş və ölüm ayağında ikən övladlarına belə buyurmuşdur: mən vəfat etdikdən sonra cəsədimi yandırır, sonra da külümü, yarısını quruda, yarısını da dənizdə ətrafa səpələyim. Çünki əgər Allah məni dirilsə, mənə aləmlərdən heç kəsə vermədiyi əzabı verəcək. Kişi vəfat etdikdən sonra övladları onun buyurduğunu yerinə yetirdilər. Sonra Allah quruya və dənizə onun külünü bir yerə toplamağa əmr etdi. Nəhayət, Allahın hüzurunda durduğu zaman Allah ondan niyə belə etdin deyə soruşdu. O da səndən qorxduğum üçün ey Rəbbim deyə cavab verdi. Allah da onu bağışladı. Peyğəmbər sallallahu aleyhi ve sellem həmçinin demişdir: qəlbində xardal dənəsi ağırlığında imanı olan kimsə cəhənnəmə girməyəcək. O həmçinin demişdir: lə iləh illallah deyən və qəlbində arpa dənəsi ağırlığında iman olan kimsələr cəhənnəmdən çıxacaqlar. Bundan sonra lə iləh illallah deyən və qəlbində buğda dənəsi ağırlığında iman olan kimsələr cəhənnəmdən çıxacaqlar. Sonra da lə iləh illallah deyən və qəlbində zərrə qədər iman olan kimsələr cəhənnəmdən çıxacaqlar. Peyğəmbər sallallahu aleyhi ve sellemdən varid olmuş bu hədislər və bu mənada rəvayət edilmiş hədislərin hamısı ona dəlalət edir ki, qəlbində zərrə qədər imanı olan adam əbədi olaraq cəhənnəmdə qalmayacaq.